Çox səhvlər eləmişəm, bilirəm. Aha. Dəfələrlə özür istəmişəm. Barışıb mənlə son 2 həftədə belə deyildi. Yəni getməyin də səbəbini bilmirəm, niyə görə getdi. Son 2 həftədə hər şey yaxşıydı, mehriban idi. Rahib qorxur səndən. Sən içindəki canavarı görüb qorxur. Dəyişkən canavarı. Dəqiq deyil fikirlərin, ruhun. Əslində elə deyiləm. Əslində elə deyilsən, amma içində o canavar imkan vermir yaşayasan. Bir anda ağlına gəlir və hər şeyi buraxıb gedirsən yanlış yola. Səhər açılır, peşman olursan. Nəfsin sənə güc gəlir. Sadəcə bəlkə bunun ətrafı pisdir. Ola bilər. Həmin o dostları görüb ki, buna 2000 pul verildi, nə bilim, nə belə elə. Toğlaqdılar, bunu apardılar ora. Həmin pulların dalından keçdilər, hər ayıb. Həmişə gedir. Hə? Ola bilər bir dəfə olsun. Elə deyil, elə deyil, Rahib. Həyatın hər üzünü görən adam kimi bu Rahib. Mən ona güvəndim, inandım və güvəndim. Hamımız güvəndiyilə, hamımız. Mən əgər bilseydim ki, belə ola bilər, mən başqa cür hərəkət edərdim. Məsələn, o yerdə ki, bunlar qalırdılar, bunların məsələn, aylıq nədir, xərcləri nə qədərdir, ev xərci nə qədərdir, bu şəkildə hə, belə eləyərdik. Mən nə bilim, bu da bir təcrübədir. Növbət ailələri. Amma istənilən halda cavandır, gəncdirlər. Olur da, mən belə hesab edirəm ki, Rahibə bir şans vermək olar. Və biraz da Elnur müəllimin yanına göndərək, ya psixoloq yardım alsın. Kimin yanına göndərək? Həyat yoldaşım, o böyüklərindən işləyir. Hə, bəli, bəli, bu problem yoxdur. Göndərək, gəlsin bir kömək eləyir Rahibə, yazığım gəlir. Mənim də çox yazığım gəlir. Bala atasız qalmasın, zaten o qızın taleyi acıdır. Ona yaxşı olsun, əla fikirdir. Mən bu fikri dəstəkləyirəm. Həm barışdıraq inşa, həm də Rahib onun qabağına güclü çıxsın. Bala.